Bu zaman zaman xalqa da müraciətində belə sanki xalqı yeni bir tarixə hazırlayır. Çünki Ermənistan indiyə qədər, xatırlayırsınız, əgər Paşinyan da qeyd etmişdi ki, biz ilk dəfədir ki, öz ərazilərimizi və öz sərhədlərimizi özümüz müəyyənləşdiririk. Heç bir dövlətin demək, müdaxiləsi olmadan, heç bir dövlətin təzyiqi olmadan bugün Ermənistan özü öz taleyini bir növ desək bəlirləyir. Hətta parlamentdə çıxışlarında, parlamentdən kənar çıxışlarında belə mediaya da, öz sosial şəbəkə hesabında da nə qeyd etmişdi? Tarixi Ermənistan dırnaq arası, biz desək dırnaq arası, onların təbirincə dənizdən dənizə Ermənistan var və bir kilsə siyasətində diaspor fəaliyyəti Ermənistanın diaspor bilirsiniz ki, daha çox çomaq atmağa çalışır bu Paşinyanın siyasətinə və zaman-zaman insanlar, erməni xalqı belə desək, tarixi Ermənistan dənizdən dənizə Ermənistan xulyası ilə yetişdiriliblər və indi qəfildən birdən Paşinyan ortaya çıxır və qeyd edir ki, tarixi Ermənistan deyə bir şey yoxdur, belə götürsək. Hətta qeyd edir ki, tarixi Ermənistan real Ermənistanla ziddiyyət təşkil edir. Və əgər tarixi Ermənistanın ardınca düşsəniz, Ermənistan tarix olacaq. Hı-hı. Yəni tarixə qovuşacaq. Torpağın son sınaqdaşı bizə imkan vermir ki, real Ermənistanın sərhədlərini müəyyən edək. Bəli, yəni bu ziddiyyət təşkil edir. Ona görə də bugün Paşinyan Ermənistan üçün daha böyük işlər etməyə çalışır. Nə Sarkisyan, nə Köçəryan, heç biri bunu etməyib. Zaman-zaman bilirsiniz ki, yenə də deyirəm, başqa dövlətlərin himayədarlığı ilə Azərbaycana qarşı işğalçı siyasət həyata keçiriblər. Amma Paşinyan anlayır ki, bunu da unutmayaq amma. Paşinyan 2019-cu ildə 9 mayda Cıdır düzündə yallı gedən Paşinyandır və Ermənistan, Qarabağ Ermənistan da deyirdi, nöqtə deyirdi. Amma biz ona təbii ki, Qarabağ, Azərbaycan da nida göstərdik 44 günlük savaşdan sonra və bir növ desək, mən bunu dəfələrlə sizin efir vasitəsindən də qeyd etmişəm ki, Azərbaycan hakimiyyəti, Azərbaycan ordusu Paşinyanı həm belə desək ağıllandırdı, həm də tərbiyələndirdi ki, əgər fərqli siyasət yürütməsəz, siz bugünkü Ermənistanı təbii ki, yəni itirə bilərsiniz və bu faktlar da var ki, tarixə əsaslanaraq bunu qeyd etmək istəyirəm. 1918-ci il xəritəsinə əsasən də bizim İrəvan, Göyçə, Zəngəzur ərazilərimiz var ki, biz onları təbii ki, zaman-zaman getsə, onlar yanlış bir siyasət yürütsələr, təbii ki, o torpaqları da itirə bilərlər.